Siyazan rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq etməkdə təqsirli bilinən dəstə üzvləri saxlanılıb. Bunlar rayon sakinləri Vüsal Hüseynov, Ziya Məhərrəmzadə və Samir İlyasovdur. Qabaqcadan əlbir olan dəstə üzvləri rayonun Qara Siyazan və Beşdam kəndləri ərazisində yerləşən 5 quşçuluq sexindən isitmə sobaları, elektrik naqilləri, lampalar və sexlərə məxsus digər avadanlıqları oğurlamaqda təqsirli bilinirlər. Dindirilmə zamanı hər 3 şəxs törətdi İçləri silsilə uğurluq hadisələrini etiraf ediblər. Narkotikla tutulmuşdum. Sonradan uğurluqlarımı siyahı çıxaraq, aprel anında uğurluğu etmişdim. Onları siyahı çıxaraq, əməlimdən peşmanım. Keçirilmiş əməliyyat istindak tədbirlərinin davamı olaraq, Məhərrəmzadə Ziya Tofiq oğlunun həmkəndiləri Hüseynov Vüsal Ağababa Ağabba oğlu və İlyasov Samir İslamoğlu ilə birlikdə 13 aprel 2021-ci il tarixdən 30 aprel 2021-ci il tarixa dək olan müddət ərzində Siyazan rayonu Beşdam kəndləri və Qara Siyazan kəndləri arasında yerləşən fəaliyyəti dayandırılmış quşçuluq sexlərinə oğurluq etmələr müəyyən olmuşdur. Hazırda faktla bağlı hər üç şəxs barəsində Siyazan rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb. Dəstə üzvlərinin başqa uğurluq hadisələrində iştiraklarının olub-olmaması araşdırılır.